2. il dövümünə həsr olunmuş anım tədbiri keçirilib. Yeni Azərbaycan Partiyası Bumu Ərazi Partiya Təşkilatı ilə birgə gerçəkləşdirilən mərasimdə şəhid ailələri, müharibə qaziləri, universitetin müəllim və tələbə heyəti iştirak edib. Dövlət himninin səsləndirilməsi ilə başlayan tədbirdə torpaqlarımızın yolunda canından keçən şəhidlərin, Xocalı faciəsinin günahsız qurbanlarının, eyni zamanda Türkiyədə baş vermiş dağıdıcı zəlzələ nəticəsində həyatını itirən insanların əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib və ardından Xocalı əsrin faciəsi adlı videoçarx nümayiş etdirilib. Tədbirdə çıxış edən Bakı Mühəndislik Universitetinin rektoru Profesor Havar Məmmədov son iki əsrdə ermənilərin ardıcıl şəkildə xalqımıza qarşı terror, kütləvi qırğın, deportasiya və etnik təmizləmə siyasəti apardıqlarını önə çəkib və tarixi faktları vurğulayıb. Xocalıda dinc əhaliyə qarşı xüsusi amansızlıqla törədilmiş dəhşətli genosiddən danışan Havar Məmmədov, həmin vaxt Xocalıdakı özünü müdafiə qüvvələrinin son nəfərinə qədər vuruşaraq düşmənə çox ciddi müqavimət göstərdiyini söyləyib. Xocalıya heç bir kömək olmadığından həmin əhalinin böyük bir hissəsinin erməni vəhşiliyinin qurbanı olduğunu deyən və o dövrdəki hakimiyyətin səriştəsizliyindən bəhs edən rektor, ümummilli lider Heydər Əliyevin 1993-cü ildə siyasi hakimiyyətə qayıtdıqdan sonra Xocalı soyqırımına siyasi hüquqi qiymət verildiyini nəzərə çatdırıb. Prezident İlham Əliyevin rəhbərliyi ilə Xocalı soyqırımı haqqında beynəlxalq ictimaiyyətin geniş məlumatlandırması yöndə aparılan işləri xatırladan Havar Məmmədov, xüsusilə 1-ci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev fondunun soyqırım haqqında faktlarının dünya çatdırılması istiqamətindəki sistemli və ardıcıl fəaliyyətin nəticələrini sadalayıb. Abşeron rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev Azərbaycan xalqına qarşı ermənilərin törətdikləri kütləvi cinayətlər sırasında Xocalı soyqırımının öz qəddarlığı ilə xüsusi seçildiyini diqqətə çatdırıb. İcra hakimiyyətinin başçısının hadisələrin beynəlxalq müstəvidə lazımınca qiymətləndirilməsi istiqamətində dövlət tərəfindən atılan addımlar, Vətən müharibəsində qazanılan tarixi qələbə ilə alınan qisasdan, eyni zamanda Prezident İlham Əliyevin tapşırıqları əsasında dövlət səviyyəsində müharibəliləri, şəhid ailələri və qazilərimizə göstərilən diqqət və qayğıdan danışıb. Millət vəkili Fazil Mustafa çıxışında erməni millətçilərinin məkirli və planlı siyasəti nəticəsində zaman-zaman xalqımıza qarşı davamlı, mərhələli, kütləvi qırğınlar törədildiyini önə çəkib. Bütün bu soyqırım aktlarının baş verməsində həmin dövrdə dövlətin zəifliyinin böyük rol oynadığını deyən Fazil Mustafa, indiki güclü Azərbaycan dövlətinin daha da qüdrətlənməsi üçün hər bir fərdin üzərinə düşən vəzifələrə toxunub. Millət vəkili Qərbi Azərbaycan İcmasının sədri müavini Ramil Həsən, ermənilərin Azərbaycanlıları dəfələrlə öz doğma yurdlarından zorla köçürülməyə məruz qoyduğunu bildirib. Millət vəkili xalqımıza qarşı məqsədli etnik təmizləmə və deportasiya siyasəti həyata keçirdiyini, eyni zamanda bəşəriyyət tarixində qanlı izlər buraxan genosidlər törətdiyini, nəhayət bütün bunlara vətən müharibəsində qazanılan şanlı zəfərdə son qoyulduğunu deyib. Vətən müharibəsi qazisi Vasif Allahverdiyev, ermənilərin tarix boyu yürütdüyü alçaq siyasət nəticəsində xalqımızın yaddaşında böyük genosidlərdən ibarət qanlı səhvələr açıldığını, Xocalıda daxil olmaqla bu faciələrin heç vaxt unudulmayacağını bildirib. Müzəffər Ali Başkomandan İlham Əliyev rəhbərliyi ilə vətən müharibəsində qazandığımız şanlı zəfərə gedən yol və rəşadətli ordumuzun qüdrətinə söz açan vətən müharibəsi qayısı gəzlərimizə hər zaman vətəni sevməyi və dövlətə sədaqətli olmağı tövsiyə edib. Tədbir Bakı Mühəndislik Universitetinin tələbələrinin hazırladığı ədəbi bədii kompozisiyanın nümayişi ilə başa çatıb.